İngilis dilini mükəmməl şəkildə öyrənmək üçün nə etmək lazımdır deyəndə insanların ağlına 3 cavab gəlir. 1. yaxşı müəllim tapmalıyam, 2. bahalı dərslik seçməliyəm, 3. çox qiymətli kurs olmalıdır. Lakin nəticə bizə heç də bunu demir. İnsanlar illərdir ki, bahalı müəllim, bahalı dərslik və qiymətli kurslardadılar, lakin nəticə dəyişmir. Lakin mənim sizə bir təklifim var yoldaşlar. Dil öyrənmək üçün biz nəyə görə dünyanın ən yaxşı dil öyrənən tələbələrinə baxmırıq. Hə, bunlar kimlərdir? Çox sadə, uşaqlar. Dünyada millətindən aslı olmayaraq bütün kiçik uşaqlar öz ana dillərində, yəni onlar üçün əslində bir vaxt yeni bir dil olan dili mükəmməl şəkildə bir neçə ilin içərisində öyrənirlər və bunu heç də qəliz, bahalı kurs, müəllim, parta, stol, stul və buna bənzər şeylərlə etmirlər. Onlar sadəcə yaşayaraq dili mənimsəyirlər. Yəni çətinliyə salmırlar özlərini, çox sadə yol seçirlər. Mən bu qısa videomda sizə sadəcə bir tövsiyə edəcəm. Bəlkə bunu siz heç bir zaman eşitməmisiniz. Gəlin mən sizə self-study paketlərini təklif edim və bununla içdəfə həyatınızda zövqləraraq, yorulmadan, bezmədən, stressə düşmədən eylən balaca dostlar kimi ingilis dilini öyrənəsiz. Nə deyirsiniz? Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.